Anda qalmaq alışır, tanışdıra çevrilir. Sən düz deyibsən. Bir dəqiqə çox üzr istəyirəm. Mən vəzifədə olanda, inanın, dostlarım o qədər idi. Biri çiynimə düşən tükü dilindən götürürdü. Biri dəsmalından ayaqqabımı silirdi. Vəzifədən çıxandan sonra oturdum tək. Qəhər məni boğanda gəlib təsəlli verən də olmadı. Orada yazmışam ki, a dostlar, mühnətin qəmin əlindən haif qəmətimə büküldü getdi. Yalancı vədlərin qəm laylasında ömür pillə pillə söküldü getdi. Bir köşk görünəydi xudafərindən. O həsrət yaralar bitəydi birdən. Gözümün qarası bilmirəm nədən məhçul bir növdüyə tikildi, getdi. Vəzifə dediyin ağır bir şələ. Həyatı düşünmək dəhşətdir, lələ. Zaman darağını çəkdi çətilə, döndü göz yaşıma, töküldü, getdi. Qalqaydan keçdi eləni maranda, görmədim başa dayanan bir çıraq. Cevdən pul qutardı, süfrədən araq, dostlar da başımdan əkildi, getdi. Amma Nüsrət Kəsəməni deyir ki, əzəldən həyatın bir qanunu var. Görərsən, bağçalar barlı-barlıdır. Nədənsə, ayata sən tutan dostlar, mən tutan dostlardan etibarlıdır. İnanın düz deyirmiş. Mənim atamın da bircə dostu qalıb. Mənim bu saat bir 10-12 dostum var. Maşın alanda getdim ki, 1000 manat çatışmır. Ayın axırında verəcəm əlimdə də Quran. Üzümə şəfalağın əsəri qoydular ki, bu sən öl, bir ay o yüz tərəfimi qırmadım. Tüy tökündü. Amma fikri gedəndə, atamın dostu dedə bala, niyə fikirirsən? Dedim, belə-belə, ay binlət dayı. 1000 manatdan ötəri maa səni öl vurdular. Deyil, dünən 2 camış satmışam. 1200 dollar pul var. O verdi. Müasir zamana da ehtiyatlı olun. İlandan qorxmayın. İlan mələkdir, o ilahinin buyruğunla adamı çalır. Dostun təbənnalısından qorxun. Dost ki, sənin çörəyini, təhnəni yoxlamadı, sənin mənəviyyatını düşünmədi. Babalarımız belə dost olub. Bir aydır aydın telefonda qalıb. Bir aydır Telman telefonda qalıb. O qədər aydını, aydın deyirəm, Elbrus müəllim, o qədər aydını mənə tərifləyiblər ki, mən bilmirdim ki, aydının belə üzü nurlu, dilavər, gözəl bir atası var imiş. Nə yaxşı bu tamadalığa getmiş, yoxsa biz batmışdıq, Qabil müəllim. Allah hamd olsun. Başdan ayağa qığılcım da o ki, kökəl bibi, arıq qalın. Gəlin alqışlayaq Zöhrüb müəllimi. Onun dostlarını da alqışlayaq. Aydının dostlarını da alqışlayaq. Doğrudan da bilirsiniz nə var, mənim bir şeirim var, deyir ki, doğulmuş olsan da günəş qüdrətli, dünyaya min şəfəq saçaram demə, talə kəməndinə saldımı səni, cəhd edib oradan qaçaram demə, keçmişə indiyə bircə nəzər qıl, zamanın hökmünə nə yan nə yaxıl, qırılmaz taliyin vurduğu qıfıl, bağlı qapıları açaram demə, yaxşı dost qəlbimdə ötən sazımdır, suların ahəngi gür avazımdır, al qayd, insana arxa lazımdır, qolsuz qanasız da uçaram, deyəmək. Bugün buradakı namısı dostdur. Dost olmasa, hansı qan gələcək? Çoxunu arvad döyürsə, küsülüdür. Qardaşların da, nə bilim, maşın üstə küsülüdür. Elə bizi bir vuru çıxaran üzə dostlardır. Mən dostlara əqil, zəka, onu arzu eləyirəm. Bir gün pələh yolla gəlirdi, Qabil müəllim. Gəldi ki, yolda bir pişik yatır.